gey şamanlar ümumiyyətlə bir çox mənbəyə və etnoqrafik detallara əsasən şamanların böyük qisminin gey və yaxud da ki qadın olduğunu görürük. Bunun ən əsas 3 səbəbi var. Birinci səbəb budur ki, geylər ikili təbiətə sahibdirlər. Yəni həm qadın, həm kişi təbiətini daşıyırlar. Qədim primitiv dinlərdə də böyük ölçüdə dualist fəlsəfə var idi. Yəni ikili təbiət, dirilər dünyası, ölülər dünyası, yaxşı canlılar, pis canlılar. Yəni hər şey ikiyə bölünmüşdü. Boz rəng yox idi, ağ və qara var idi. Nəticə etibarilə də bu qədim geylər insanların gözündə böyük ehtimalla müəyyən qədər müqəddəs və yaxud da ki, həminki bu ikili arasında əlaqə qura bilən bir varlıq kimi görsənə bilərlər. Nəticə etibarilə də şamanların əksəriyyəti onlardan çıxa bilər. Amma təbii ki, erkək şamanlar da vardı. Yəni demək istədiyim budur ki, bu da var, o da var, amma gey şaman institutu da mövcud olub. İkinci əsas səbəb isə şaman üzərinə düşən yükdür. Yəni istər-istəməz bizim övladımız olandan sonra, ailəmiz olandan sonra biz ona daha çox fokuslanırıq. Amma homoseksualların ailəsi olmur. Nəticə etibarilə homoseksual bir şaman cəmiyyətin əksər problemlərini öz üzərində daşıya bilir. Niyə? Çünki övladı yoxdur. Bütün diqqətini cəmiyyətə verə bilir. Və qədim şamanların işi çox çətin idi. Düşünün, səhv bir təxmin eləyəndə Saka-Yakutiyadakı şamanları öldürürdülər. Nəticə etibarilə bu düzgün təxmin eləməlidir. Zamanı düzgün beyində tutmalıdır. Ona görə də nə olurdu? Uşağı olmamalı idi. Və beləliklə də geylər əksinə bu mövzuda bizdən daha öndə idilər. Çünki uşaqları olmurdu, öz işinə fokuslana bilirdi ki, bunu sonrakı dövlətlər də tarixdə eləyib bilirsiniz. Çoxunu xədəm eləyirdilər uşaqların və dövlətdə istifadə eləyirdilər. Yəni niyə? Çünki uşaq olmasın, nəsli davam eləməsin ki, öləndən sonra onun sərvəti təzədən dövlətə qayıtsın, bu bir. İkincisi isə bütün fokusunu qadınlara və yaxud da ki, kişilərə yox, bütün fokusunu dövlətə verə bilsin. Nəticə etibarilə də qədimdə şamanlar, homoseksual şamanlar bir növ daha yaxşı şaman kimi görsənirdi və yaxud da ki, seçilirdi. Növbəti səbəb isə savaşçılardır. Yəni ümumiyyətlə savaş rituallarını ehtiyatda olan kişilər, yəni geylər eləyirdi. Əslində onlar bədənlə kişi sayılsa da, düşüncəsi qadın düşüncəsidir. Normal şamanlar qadınlardan çıxırdı. Məsələn, Şimali Amerikanın yerliləri var. Onlarda savaş rituallarını geylər eləyirdilər. Niyə? Çünki həm qadın təbiətinə sahibdir, yəni şaman ola bilər. Çünki qadınlardan şamanlar əsasən seçilirdi Şimali Amerikada. Həm də kişi təbiətinə sahib döyüş ritualını canlandıra bilər. Nəticə etibarilə də Şimali Amerikadakı bəzi şamanların gey olmasının səbəbi bundan qaynaqlanır. Bu göstərir ki, müəyyən mövzulara olan yanaşmamız tarix boyu necə dəyişib. Müasir dövrümüzdə bir geyə qarşı, təbii ki, Azərbaycanın ortalama əhalisinin düşüncəsini hamımız bilirik. Amma qədim dövrdə bu fərqli idi. Yəni dövr dəyişdikcə bizim yanaşmamız dəyişir. Yaxşı və pisdən daha çox bizim yanaşmamız dəyişib həmişə. Yəni bir şeyin yaxşı və pis olduğunu biz yanaşmamız vasitəsilə öyrənirik. Yəni tarix boyu görürsünüz ki, geylik və yaxud da ki, biseksuallıq normal sayılıb, amma zamanla bu dəyişib. İndi də dəyişmək üzrədir, görürsünüz. Bunu artıq propaganda ilə dəyişməyə çalışırlar deyə problematik görsənir.